2012-ci ildə Azərbaycanın ilk gənclər paytaxtı, 2016-da Avropa gənclər paytaxtı, 2017-də MDB-nin mədəniyyət paytaxtı, 2019-da isə Avropanın idman şəhəri. Sadalanan titullar haranı xarakteriz edir? Əlbəttə ki, bilənlər bilir. Bəli, Gəncəni. Doğma şəhərimiz 2024-cü ildə Azərbaycanın idman paytaxtı olmağa iddialıdır. Artıq lazım sənədlər Aidiyyatı Nazirliyə də təqdim edilib. Qərb bölgəsi üzrə Gəncə ilə yanaşı Göranboy və Göygöl də ölkənin idman mərkəzi olmağa namizəddir. Lakin mübarizə konkret kriteriyalar əsasında aparılır və idman paytaxtı olmaq üçün tələblər yerinə yetirilməlidir. Burada əsas tələb normaları şəhərin idman infrastrukturu, eyni zamanda şəhərdə keçirilmiş, təşkil olunmuş idman tədbirləri və şəhər və rayonların təbiəti, mətbəxi bu kimi hallar ki var, bunlar nəzərə alınır. Mən də düşünürəm ki, bizim Gəncə şəhəri, eyni zamanda bizim regiona aid olan şəhər və rayonlar əvvəllər bir neçə dəfə bu belə bir möhtəbər tədbirlərə ev sahibliyi edib. Biz də bütün bunları əsas götürərək bu təqdimatda iştirak edirik. Düşünürəm ki, bu ada layiq görülsək, bu layihənin öhdəsindən yüksək səviyyədə gələrik. Gənclər və İdman Nazirliyi tərəfindən 2012-ci ildən etibarən hər il ölkənin bir rayon və ya şəhəri Azərbaycanın gənclər paytaxtı elan edilir ki, bu nominasiyada da idarə tərəfindən Göranboyun namizədliyi irəli sürülüb. Bu il Mingəçevir şəhəridir. Növbəti 2024-cü il Lənkəran şəhəri seçilibdir. Biz 2025-ci ilə biz gənclər paytaxtı olaraq bizim regiondan Göranboy rayonunu təqdim etmişik ki, bu da düşünürəm ki, bölgəmizdə, əgər bu adada layiq görülsək, bölgəmizdə gənclər üçün faydalı olar, onlar üçün müxtəlif tədbirlər təşkil olunar və gənclərimizin istər dünya görüşü, istər asidə vaxtların təşkili Göranboy şəhərinin tanıtımı üçün tövbə olar. Gəncə şəhəri 2025-ci il üçün MDB-nin idman paytaxtı seçilib və 3-cü MDB oyunlarına ev sahibliyə edəcək. Gəncədə dəfələrlə bu cür layihələrin iştirakçısı olmuş millət vəkili Müşfiq Cəfərov bununla bağlı fikirlərini bölüşür. Artıq bu gün Gəncədə kifayət qədər böyük infrastruktur yaradılır ki, idman infrastrukturu bu Azərbaycanın idman paytaxtı titulunu layiqincə həyata keçirmək üçün imkanlar yaratmış olacaq. Çünki burada tikilən, inşa olunan böyük idman sarayı, o cümlədən təhsil idman mərkəzinin yeni qurğuları, həmçinin futbol akademiyası hansı ki artıq istifadəyə verilir və stadionun yenidən qurulması, həmçinin burada idman liseyinin artıq hal-hazırda istifadəyə verilməsi. Yəni bütün bu qurğular təbii ki idmanın inkişafına böyük bir təkan verir və İdman ilində də o cür böyük tədbirlərin keçirilməsi üçün imkan yaratmış olur. Düşünürəm ki, əgər Gəncə şəhəri belə bir titula layiq görürlərsə, yəni Azərbaycanda nümunəvi bir idman şəhəri kimi çıxış edə bilər. Bu cür layihələr gənclərin ictimai, siyasi, sosial, iqtisadi və mədəni həyatında fəal iştirakını təmin edir, onların intellektual və yaradıcılıq potensialının artırılmasına, yeni ideya və layihələrin reallaşdırılmasına dəstək verir. Gənclər və İdman Nazirliyi yekun qərarı bu ayın sonunda açıqlayacaq. Ramin Paşayev, Elçin Rəhimoğlu, Gəncə.